Çünki digər hədislər mane olaraq. Yox. Bax. Peyğəmbər sallallahu alayhi vəsallam hədislərinin birində buyurub: "Lə adva, və lə tiyara, və lə həmətə, və lə safara." Adva yoxdur. Adva xəstəlinin keçməsidir, keçici xəstəlik. Tiyara yoxdur yoxdur. Yəni düşər, düşməməzdik söhbəti yoxdur. Həmətə, həmətə bayquşdur. Bayquşun nəhs quş olması yoxdur. O vaxt ərəblər bayquş gəlib evin səthinə qonanda o evdən elə bilirdilər ki, kimisə öləcək. Bəzi yerlərdə var. Bizdə hələ qalıb bu axı var, hə? Var. var, var. Belə insanlar var cahilə. Bayquş gəlib evin çardağa qondudusa, o ev əhlinə kimisə öləcək. Yəni belə düşünürdülər, yəni. Allah Resulü deyir ki, sallallahu alayhi ve sellem bu yoxdur. Valə safara. Səfərin də səfər. E, e, Nə isə şey dedi. Adva, 4. E, Ətiyara, e, hamaquş və səfər. Bu 4. Bu əzəmətli hədisdir. Aslı bu hədisə diqqətlə qulaq asın. La adva. La adva. Düşər, düşər, e, xəstəliyin keçməsi yoxdur. Nə deməkdir? Yəni keçici xəstəlik yoxdur. Xəstəlik keçmir. Allahın Rəsulu sallallahu alayhi və sallam bunun çarıdır. Axı var, axı keçir. Axı xəstəni sağlamın yanında 30 duran da keçə bilər axı. Bu fakt həqiqət deyil bu? Bu həqiqətdir. Allahın Rəsulu necə ola bilər həqiqəti inkar eləsin? Əzbərlərin qayda kimi bunu. O şey ki həqiqətdir, din onun əksinə gələ bilməz. Nə deməydi bu qayda? əzəmətli qaydadır. O şey ki, həqiqətdir, faktdır, reallıqdır, din onu gəlib inkar edə bilməz. Başa düşdünüz bu qaydanı? Yəni ağıl şəriəti inkar edə bilməz. Yəni yox. Məsələn, bir insan görürsən ki, suyun üzündə gəzir. Ola bilməz ki, şəriətdə belə bir şey olsun ki, gəlsin şəriət desin ki, suyun üzərində gəzmək mümkün deyil. Sən də görürsən ki, gəzir. Aydın oldu, axı asif. Həqiqət olan bir şeyi din heç vaxt inkar edə bilməz. Aydın oldu, axı. Dəqiq. Bu qaydadır, bu hər şeydir, bunu öyrən. Eee, uca gəlib deyirlər, ələm uçur. Ələm uçur. Qardaşa gəlib deyir ki, ələm olsa bilməz, misal üçün. Bir müsəlman, bir mömin. Ə, qayda eşə düşür. Necə düşür? Görmürsən uçur. Özün. Ha görərəm ki aləm uçur. Şəriətdə belə bir şey tapa bilmərsən ki, aləmin uçmasını inkar eləsən. Aydındır axı. Ona görə Şeyhülislam İbn Teymurahim axı deyir ki, idra'ayt ar-racul İbn Teymən sözüdür. Yəmşi aləlma. Görsən ki kişi suyun üzüdə, suyun üstündə gəzir. Və yaxud uçur. İnsan da uçur la təxtər bizalik üzü itmə nə rahat olma qorxma yəni təşvişə düşmə bax deyir əgər salih insandırsa əməli salih adamdursa bil ki kəramətdir verilib ona gəcirisun üzərində subhanallah yox edir salih əməl deyilsə bil ki sehirbazdır kahindir yox axı cin cinlərlə nəsə bu kimi şeylər hə şarlatan deyirlər də biz də hə Ay doldaqı. Tamam. İndi bu xəstəliyin keçib-keçməməsi. Peyğəmbər sallallahu alayhi və səlləm buyurur: "La adva xəstəliyin keçməsi yoxdur." Cık, Subhanallah, necə yoxdur? Xəstəliyin keçməsi var axı. Elə xəstəliklə var ki, dərhal sağlamın yanında otursun, ünsiyyət kursun, keçəcək buna. Bu görmüşük bunu biz. Çib hadisi başa düşür. Necə başa düşür? Şərh vermə. Şərhi var, aydındır. Çünki biz dediyik həqiqət. Tamam. E, təbii ki Peyğəmbər sallallahu alayhi və səlləm bunu etmir. Nəçünki bu ola bilməz. Xəstəliyi keçib. Peyğəmbər sallallahu alayhi və səlləm deyəndə ki, "Lə adva. Xəstəliyi keçmir. Keçmək keçmək yoxdur. Keçici xəstəliyi yoxdur." Burda müşriklərin bu barədə olan ictihadını qəsd edir. Yəni peyğəmbərin sallallahu alayhi və sallamın dövründə olan müşriklər eytiqad edirdilər ki, xəstə sağlam insanın yanında oturanda Allahın izni olmasa da belə, olmadan mucarrəd səbəb kimi yox, xəstə sağlamın yanında oturanda keçir. Allah izin versə də verməsə də. Peyğəmbər sallallahu alayhi və sallam gəldi, dedi ki, "Lə adva." Belə söhbət yoxdur. Xəstə keçicidir səbəblə Allah izin verəndən sonra. Olda, axı 20 e, də axı. Ətaib. Deməli Allahın Rəsulu kimin etiqadını inkar etdi? Müşriklərin etiqad. Hansı etiqad idi? Vallahi müşriklər etiqad edirdilər axı. E, yəni misal üçün bax adi bir səbəbdə 30 e, suluyursan, bitəcək. Yox? Sən 30 su verəndə ota səbəb kimi su səbəbidir də. Al bitirən kimdir? Allah. Allah. E, deməli səbəb ola bilər bitməz. Aylarla suluyursan, yox axı. Evlənmək, uşaq izdivat. Yaxınlıq etdi? Yaxınlıq səbəbi ki uşaq olsun. Allah uşağa Allah verir. Bu səbəb Allah səbəb qoyub hər şeydə. Lakin o izn verir. Yox. İndi fikir verin. Onlar etiqad edirdilər ki, yəni xəstəliyin keçməsi, xəstəni sağlam yanında aparıb qoyma səbəbidir ki, bunun bura gəlməsi səbəbidir ki, bu da xəstələnsin. Yox, axı sağlam. Səbəbidir bu? Yox, səbəb kimidir bu? Tayib. E müşiklər belitikə də etmirdilər. Müşiklər deyirdilər ki, 100% keçməlidir. Mən otub ayrı bir misal. Mən sulayıramsa, nə Allah izin verdi, vermədi. Bu çıxmalıdır burdan. Suyu tökmüşəm ora. Yox. Ya dərman. Dərman başın ağrıyır. Dərmanı səbəbdir. Dərmana şəfa Allah verir. Mən bu dərmanı atıramsa, mən sağalmalıyəm, variant yoxdur. Biz deyirik ki, bu buyur, bu batıldır bu. İndi baxın bura müşriklərin etiqadı var idi, bu cür etiqadı idi Asif, o vaxt. Və Peyğəmbər sallallahu alayhi və səlləm gəldi, dedi ki, "Lə aidu". Belə şey yoxdu. Biri gəlib deyə bilər ki, Rəşad qardaş, hardan bilirsən ki, bunu deyir? Yəni bu məsələni deyir də müşriklərin etiqadını. Biz deyirik ki, Peyğəmbər sallallahu alayhi və səlləm özü deyir ki, "Farr min al-majum, firarak min al-əsəd." Cüzəm xəstəliyindən şirdən qaçdığın kimi ondan qaç. Bun Allahın Rəsulunun sözü də axı yox. Deməli, cüzəm xəstəliyi yayılandı. Keçicidir. Keçicidir yəni. Cüzəm şirdən, şirdən necə qaçmırsan, elə də xəstəlikdən qaç. Əgər bu keçmirsə, nəyindən qatsın? Deməli, keçməyə var. Allahın Rəsulu orada başqa şey inkar edirdi. Sonra taun xəstəliyi. Harda varsa deyir, getməyin ora, olanlar da çıxmasın. Əgər keçici, keçməyə söhbəti yoxdusa, Nə lazımdır bu şey? Deməli var, bunu inkar edəmir Allahın Rəsulu. Yox, şey, Səsur. Bunu inkar edəmir axı. İnkarı hansı idi? Mushriklərin etiqadı gəldi, onu inkar elədi. Yəni bu etiqadda ola bilməz. Bu Allahın rububiyyətinə, zid, yəni rububiyyətinə şirk etməkdir. Necə Allah izin verməsə də keçir onsuz da. Belə şey yoxdur. Allah izin verməlidir. Sonra deyir ki, La adwadan sonra deyir ki, "Valatı yar." Eee, valat yar, tiyara haqqında bildik. Valaha matə bayquş və la səfər səfər Alınır ki, fərq ediblə burda səfər səfər ayıdır yoxsa səfər bir xəstəlik var, onun adıdır. Hər bir halda səhi budur ki, səfər ayıdır inşallah. Yəni səfər ayının ağır ay olması deyilə, deyil, deyil, deyilən bir şey yoxdur. Ha, başqa aylar kimidir. İndi